Elvin bəy, təsəvvür edin ki, Kan Kino Festivalına gedirsiniz mükafat almağa, özünüzlə kimi apararsınız? Hikmət Rəhimov yoxsa Zarina Qurbanova? Zarina Qurbanova. Zarina Qurbanova yoxsa Elşən Rüstəmov? Zarina Qurbanova. Zarina Qurbanova yoxsa Zülfiyə Qurbanova? İkisi də dəyərli dostumuzdur. Zarina Qurbanova. Zarina Qurbanova yoxsa Günay Əhməd? Zarina Qurbanova. Zarina Qurbanova yoxsa Sənan Əlləz? Sənan Əlləz. Sənan Əlləz yoxsa Azər Aydəmir? Azər Aydəmir. Azər Aydəmir yoxsa Kamran Ağabalayev? Kamran Ağabalayev. Kamran Ağabalayev yoxsa Pərvin Abıyeva? Pərvin Abıyeva. Pərvin Abıyeva yoxsa Ülfət Bəşir? Pərvin Abıyeva. Pərvin Abıyeva yoxsa İlahə Qismət? İlahə Qismət. Həyat yoldaşınız olduğu üçün. Bəli. Sizi dəstəkləyəcək deyə Bəli. düşünürsünüz. İlahə Qismət yoxsa İlahə Qismət. Yoxsa yoxdur. Əla, çox gözəl. Sizə uğurlar. Çox sağ olun. Sağ olun.